Yaşat Fondu Azərbaycanın ərazi bütövlüyü uğrunda yaralanan şəxslərin müalicə xərclərinin qarşılanması və şəhidlərin ailə üzvlərinin tibbi ehtiyaclarının ödənilməsi üzrə işləri davam etdirir. Son məlumatlara görə, ziyarət olunan şəhid ailələrinin sayı 2745, müraciəti qeydə alınan yaralıların sayı 398, öhdəliyə götürülən şəxslərin sayı 2787, ziyarət olunan şəhid ailələrinin və yaralıların ümumi sayı 11957 nəfər olub. Fonda müraciət istiqaməti ləri üzrə məhşət şəraitinin yaxşılaşdırılması 38.37%, tip xərclərinin ödənilməsi 37.18%, borc öhdəliklərinin qarşılanması 16.64%, təhsil xərclərinin ödənilməsi 1.45%, digər şəxslər isə 6.36% təşkil edir. Fondun vəsaiti Azərbaycan Respublikası vətəndaşlarının xarici ölkələrdə yaşayan soydaşlarımızın, digər fiziki və hüquqi şəxslərin könüllü olaraq maliyyə vəsaiti şəklində verdiyi yardımlar hesabına formalaşdırılır. Fondda vəsait onlayn qaydada elektron ödəniş portalı, 81 10 SMS nömrəsi, bank köçürməsi və ödəniş terminalı vasitəsilə toplanılır. Müraciət elektron qaydada fondun yashad.gov.az rəsmi internet səhifəsi üzərindən həyata keçirilir.